Həm uçur, həm qaçır, həm atlanır. Hətta kəndirbaz kimi ip üstündə gəzir. Yeri gələndə xizəyi də sürür. Söhbət Leonardo-dan gedir. Bu, Kaliforniyada robota verilən addı. Qısaca Leo da deyə bilərik. Leo bu kimi bacarıqlarıyla texnologiya dünyasının da diqqətini çəkib. Pilləkənlərdən istifadə etməyi bacaran yeni nəsil robotun iki ayağı var. Uça bilmə özəlliyi ilə ən çətin maneəli ərazilərdən keçə bilir. Robotun boyu isə cəmi 75 sm-dir. Çiyinlərinə dörd pərli mühərrik quraşdırılıb. Elə bu özəlliklər ona rahat qaçmağa və uçmağa imkan verir. Araşdırmaçılar robotu çətin sınaqlardan keçə bildiyinə görə kosmik araşdırmalarda istifadə edəcəklərini düşünürlər. Bu qədər yüksək performans sərgiləyən Leo çoxşaxəli bacarıqları ilə digər robotları geridə qoyur. Siz necə düşünürsünüz? Leonardo-dan daha hansı məqamlarda və necə istifadə etmək olar? Hər halda bu qədər bacarığa malik olan robot barədə araşdırmaçılar yeni təyinatlar düşünəcəklər.